Qubada həyət yanı sahədən 35 kilogramdan artıq narkotik vasitə götürülüb. Rayonun Barlı kənd sakini Rafiq Mirişovun yaşadığı ünvana baxış zamanı evin həyət yanı sahəsindən xüsusi agrotexniki qulluq göstərilməklə yetişdirilən quru və yaş halda çətənək yolları aşkarlanıb. Narkotik tərkibli bitkilər kökündən çıxarılaraq maddi sübut kimi götürülüb. Faktla bağlı cinayət işi başlanıb və Rafiq Mirişovun barəsində həbs qəti imkan tədbiri seçilib.